Salamlarım sizi, əziz izləyicilər. Bugün mən sizin için Kimya Güvən Nəşriyyatı kitabında İon, Metal ve Hidrogen Rabitası bölməsinin testlerini işləyəcəyik. Birinci testimizdə deyir ki, molekullarda rabitelerin tipini müəyyən edin. Metal ve qeyri-metal atomları rabitə əmələ gətirdikdə bu rabitə ion rabitəsidir. Çünki elektromənfiliyi kəskin fərqlənən elementler atomları arasında olur bu. Demek qeyri metal ve qeyri metal atomlar arasında yaranan rabitə, yani elektromənfiliyi az fərqlənən element atomlar arasında yaranan rabitə poliar kovalent rabitədir. Elektromənfiliyi eyni olan, yani eyni element atomlar arasında yaranan rabitə isə hansı rabitədir? Qeyri poliar kovalent rabitədir. Demek seçdikdə ion rabitəsi buradan görək, Y variantına uyğun gəlir birinci testimizin cavabı. İkinci test. Hansı maddə həm ion, həm kovalent rabitə vardır? Demək, ion rabitəsi için dediğimiz kimi metal ve qeyri metal atomları, bəzən də amonium duzları da olur burada, ama indi burada elə bir maddə yoxdur. Sonra kovalent rabitə isə qeyri metal, qeyri metal. Burada görür ki, C variantında belə bir bənd var, belə bir maddə var. Natrium açıq şəkildə sizin üçün yazım, rabitələri daha aydın görə bilərsiniz. Burada göründüyü kimi metal qeyri metal atomlar arasında ion rabitə, digər rabitələr isə poliar kovalent rabitədir. Üçüncü testdə su molekullar arasındakı hidrogen rabitəsini müəyyən edin. Ümumiyyətlə hidrogen rabitəsi əziz şagirdlər molekullar arası rabitədir. Biz onu bu şəkildə öyrənirik. Molekulları bir-birinə bağlayan rabitədir. Burada göründüyü kimi bir su molekulu, iki su molekulu və üç su molekulu vardır. Ve bu su molekullarını bir-birinə bağlayan qüvvə hidrogen rabitəsi. Hidrogen rabitəsi 3 nöqtə ilə göstərilir. Burada 1-ci və 4-cü rəqəmlərlə göstərilən hidrogen rabitəsidir. Sonra hansı maddələr ion rabitəsi vardır? Hansı maddədə ion rabitəsi olacaq? Əlbəttə ki, metal və qeyri metalı biz burada asanlıqla fərqləndirə bilərik. Bu B variantıdır. X, demək, Y və Z maddələri, elementləridir. Bunlar, demək, bu maddəni əmələ gətirirlər. Maddənin tərkibində olan qeyri metal atomlarını müəyyən edir. Demək, rabitələrinə görə biz maddələr, elementləri təyin edə bilərik ki, onlar metaldır ya qeyri metaldır. Demək, ion rabitə metal və qeyri metal atomları arasında yaranır. Deməli, X metaldır. Kovalent rabitə isə qeyri metal və qeyri metal atomları arasında yaranır. Demək, Y və Z qeyri metallardır. Demək, 6-cı testdə hansı maddə molekullar arasında hidrogen rabitəsi əmələ gəlir? Hidrogen rabitəsi dediyimiz kimi H2O N-sayı da göstərə bilərik. H-flor, bunu dərsin izahında da mən vermişdim. Dərsin izahına baxmaq istəsiniz, videolar arasında tapa bilərsiniz. Demək, buradan baxırıq ki, hidrogen və flor demək, maddəsi, hidrogen florid öz aralarında hidrogen və flor atomlar arasında yaranan rabitə poliar kovalentdir, amma molekulları bir-birinə bağlayan rabitə isə hidrogen rabitəsidir. Həmçinin su molekulunda molekullarını bir-birinə bağlayan qüvvə kimi burada, baxın, 3-cü testdə də həmin maddə aydın şəkildə göstərilir. 7-ci testdə baxırıq. Elementin, demək, elektron formullarıdır bunlar. Hansı ion rabitə daha davamlıdır? Demək, ion rabitəsinin davamlı daha qüvvətli olması üçün orada elektromənfilik fərqi daha böyük olmalıdır. Bu zaman rabitə də daha möhkəm olur. Baxırıq, birinci elementimiz, birinci X elementimiz görür ki, birinci qrup elementidir. Y elementimiz üçüncü qrupdur. Z beşinci qrupdur. K isə yedinci qrupdur. Demək, burada daha böyük fərq birinci qrup elementi ilə, yəni X ilə neçinci qrup? Yedinci qrup elementi arasındadır. Yəni K arasındadır. Demək, X ilə K arasında olan rabitə daha qüvvətli olacaq, daha möhkəm olacaq. Çünki onlarda elektromənfilik daha möhkəmdir. Yəni daha fərqlidir, daha böyükdür rəqəm. Hansı maddə molekullar arasında hidrogen rabitəsi əmələ gəlir? Demək, hidrogen rabitəsinin əmələ gəlməsi dedik ki, amoniakda var. Molekullar arasında əmələ gəlir. Çünki azot elektromənfilicə böyükdür. Demək, flor güclüdür, oksigen güclüdür. Və spirtlərdə var.
Spirtlərdə də OH qrupu var. Demək, bir molekulda olan oksigen digər molekulda olan hidrogeni özünə doğru çəkir və hidrogen rabitəsi yaradır. Burada 1 və 2-dir. Rabitənin polialyonun artma ardıcılığı ilə düzündür maddələri. Baxaq görək, rabitənin polialyonun artma ardıcılığı biz necə düzə bilərik? Burada yenə elektromənfiliyi fərqi artdıqca əziz şəkillər polialyonluq artır. Demək, burada ən güclüdür. Bu orta, bu isə zəif, qeyri-polyar, yəni heç polyarlıq yoxdur burada. Demək, artma ardıcılığı biz görürük 3, 2, 1 kimi biz onu düzə bilərik. Sonra 10-cu testdə atomlar arasında əmələ gələn birləşmənin hansı ion rabitəlidir? İon rabitəli, məsələn, siz əsrəqilə biraz çox işlədikdən sonra bu maddələrlə elektron quruluşlarına baxdıqda maddələri asanlıqda tanıya bilərsiniz. Yəni, buradan görünür ki, bu natriumdur. Flordur, sıra nömrəsi 9 olan, 6 olan karbondur, 1 olan isə hidrogendir. Siz onları belə bilə bilərsiniz ki, hansı-hansıyla ion rabitə əmələ gətirəcək, amma bilmirsinizsə, bunu açıq şəkildə də elektron quruluşuna yazaraq da baxa bilərsiniz. Demək, əgər 11-dirsə, deməli, qutaracaq 3S1-lə. Demək, neçənci qrup elementidir? Birinci qrup elementidir. Y 9-dur. Demək, 2S2, 2P5 ile bitir sonluğu. Bu olur 7-ci grup elementi. Sonra diğer birleşim, demek atomların kuruluşuna baksam Z6'dır. 2S2, 2P4'dür. 2S2, 2P2'dir. Demek burada grup nömrəsi 4'dür. T ise hidrogendir. 1S1. Buradan görək ki, en güçlü əmələ gələn birləşmə burada, yəni ion rabitəsi burada A bəndində olacaqdır. Yəni X ile Y arasında. Çünki X 1-ci qrupdur, Y isə 7-ci qrupdur. Sonra yenə oxşar tipli suallardır bunlar. Elektron formulu verilir. Burada baxırıq ki, X, Y və Z atomlar arasında əmələ gələn rabitənin növünü müəyyən edirik. Növünü yenə onların qrup nömrəsinə uyğun olaraq təyin etmək olar. Qrup, demək 6-cı qrupdur. X elementimiz. Qeyd edin bunları da. X elementimiz 6-cı qrupdur. Sonra Y elementimiz 2-ci qrupdur. Z elementimiz isə 5-ci qrupdur. İndi biz birləşmə əmələ gətirən maddələrə baxsaq, X ile Y arasında. Demek X 6-cı qrupdur, Y 2-ci qrup. Demek burada ion rabitə olacak. Metal ve qeyri metal. Y burada metaldır, X ise qeyri metaldır. Y ve Z arasında. Y ile Z arasında. 2-ci qrup, 5-ci qrup. Bəli, bu da ion rabitə olacak. X ile Z arasında ise, X ile Z arasında ise, burada 6-cı ve 5-ci qrup elementler arasında bu kovalent rabitə olacaktır. Variantımız A variantıdır. Digər suala baxsaq, bizə soruşur ki, elementlərdir və birləşmələr əmələ gətirmişdir. Birləşmələrlə rabitənin növünü müəyyən edir. Aha, eyni tipli sualdır. Burada yeni elementlərdən istifadə olunub. Ona görə mən təkrar həmin test üzərində buna baxaq. Demək, X görünür ki, sıra nömrəsi 9 olan burada Y-dir. Biz bunu görmüşdük ki, demək burada X neçənci qrup elementi olacaq? Baxın, mən sizin üçün açmışdım 9 olanı. Demək 7-ci qrup elementidir. 11 olan, yəni burada Y-imiz 11 olan neçənci qrup elementidir? 1-ci qrup elementidir. Sanırım Z olana baxaq. Z 20-dir bu. Görünür ki, 20 olan Z elementi. Bu kalsiyumdur. Demək 3S2. Bu sonluqla bitir. Burada 2-ci qrup elementidir. Sonra T elementi də sıra nömrəsi 16 olan, T elementi sıra nömrəsi 16 olan, bu kükürtdür 3S2, ah bağışlı, burada 4S2 olacaq. 3S2, 3P, demək 4. Buradan görünür ki, bu hansı elementdir? Bu 6-cı qrup elementidir. 6-cı qrup elementidir. İndi onların biz birləşmələrinə baxaq. Bir Y ile X arasında. Bəli, Y ile X 1-ci qrup, 7-ci qrup demək nə əmələ gətirir? Əlbəttə ki, ion. İon rabitəsi. Sonra Z ve X.
Z və X bəli. İkinci qrupla 7-ci qrup. Bu da ion rabitəsi verəcək. Sonra T və X arasında. T və X, əlbət 6-cı, 7-ci qruplar bu kovalent rabitə verəcəkdir bizə. Sonra NH4 xlor molekulunda əmələ gəlməsində hansı rabitələr iştirak etmir? Biz əvvəlcə maddənə NH4 xloru burada yazaq. Sizin üçün hidrogen. Burada bilirsiniz ki, rabitənin biri donor akseptor rabitəsidir və xlor. Şagirdlər, burada fərq vardır. Bunlar polyar kovalent rabitələrdir. Bu donor akseptor rabitəsidir. Biz bilirik ki, müsbət yüklü ion olur NH4. Çünki orada bu rabitənin yaranmasında biz bilirik ki, xlor hidrogenin elektronunu özünə doğru çəkdiyinə görə müsbət yüklənmişdir. Xlorla birləşəndə artıq müsbət mənfi kütüblər yaranır və burada rabitə ion rabitəsi olur. Baxaq, hansı mübadilə mexanizmi əmələ gələn kovalent rabitələr vardır. Bəli, mübadilə mexanizmində yaranan kovalent rabitələr vardır. Sonra donor akseptor mexanizmində əmələ gələn rabitə, o da vardır. Baxın, burada donor akseptordur bu. Donor akseptor. Sonra ion rabitə də vardır. Bəli, ion rabitəsi də vardır. Qeyri-polyar kovalent rabitə yoxdur əsrlər. Burada qeyri-polyar kovalent rabitə artıq yoxdur. Sonra 14-cü testdə molekullarda olan kovalent rabitələrin sayı. Demək, 8 kovalent rabitə varsa bu maddəmizdə. Baxaq, hansı maddələrdə 8 kovalent rabitə var. Demək, burada yox. Burada sulfat turşusunun da var. Demək, hidrogen, oksigen. Amma belə açdıqda siz asanlıqla onu görə bilərsiniz. Burada 4, 5, 6, 7, 8. 8 kovalent rabitə var və 4 ədəddə bizdə olmalıdır rabitə. Burada baxaq, kovalent rabitə 4 ədəd. Kalsium hidroksiddə bu belə deyil, amma burdan CO2-də var. Demək, karbon dioksiddə bəli, qeyri-metal atomlar arasında 4 ədəd kovalent rabitənin olduğunu biz görürük. Variantımız da C variantıdır.